Gelende gördü zeygül. Evet. Yarım çıkı. Dedim ama eriticim sonra sen kaynana eriyeceğim. Ama beni şehit anasıydı. Şəhid Qismət Qasımovun anası Zümrüd Əliyeva övladının qəhrəmanlığı ilə qürur duyur. Deyir ki, o uşaqlıqdan həm zəhmətkeş, həm də vətənpərvər idi. Hərbi xidmətdə olanda evə tərifnamələr gəlirdi. 27 yaşlı şəhidimizin ürəyində o qədər vətən sevgisi vardı ki, döyüşlər başlamazdan əvvəl, sentyabrın 21-də könüllü olaraq müraciət edib. O gedən bir də axşam zəng elədi ki, mama biz görəndik. 3 aydan sonra gələcəm. Ondan sonra bir müddət zəng eləmədi. Ama onun yanında olan uşaqlar var idi. Orada uşaqlarla döyüş vaxtı, zarafatları hamısı bizə çatıb. İndi o uşaqlar hələ oradadır. Zəng eləyirlər ki, ana gələcək, o nə cür döyüşüb, nə cür orada hərəkət edib, onların hamısını sənə danışacaq. Mən də Allah qoysa, onlar da sağ salamat gəlsin. Övladının döyüşlərdə fərqlənməsindən fəxirlə danışan Zümrüd xanım deyir ki, dostlarının sözlərinə görə o bir sıra kəndlərin alınmasında qəhrəman kimi döyüşüb. Oktyabrın 25-də Ağdam uğrunda gedən döyüşlər qismətin qismətinə yazılan son döyüş olur. Deyir, buradan snayper gedir. Boğazından snayperdən səda alır, danışa bilir. Uşaqlar gəlirlər, bax bu şəklin önündə. Dərslikle bu video ders keçilir online. Bak gelirler burada şehrin videosunu çekirler, gedirler. Vətəni canından artıq sevən şəhidimizlə təkcə ailəsi deyil. Doğulduğu Göyçayın Şıxbəy kəndi də fəxr edir. Bacısı Ülviyə bütün hislərini qardaşına həsr etdiyi şeirlə ifadə elədi. Adın qismət, bizə qismət olmadım. Torpağında yağı düşmən qoymadım. Öz qanımla tarix yazdım bizlərə. Şəhid olub zirvələrə ucaldım. Qismətin ibtidai sinif müəlliməsi bildirdi ki, yetişdirdiyi şagird təbiətcən sakit olsa da, onun içində heç bir yerə sığmayan vətən sevgisi vardı. Həmişə vətən haqqında şeirlər seçirdi özünə. Vətən mövzusunda olan hər şeyi o çox ürəklə oxuyurdu, tədbirlərdə çox ürəklə iştirak edirdi. Hər dəfə biz Qarabağın tarixi haqqında dərslər keçəndə o çox maraqlanırdı həmin o bölgə ilə. O bölgənin uşaqları haqqında dərsliklərdə hekayələr var idi. Hamısını o bəzi hekayələr yazıçıların obrazlığı olsa da o həqiqət kimi qəbul edirdi və uşaqlara çox yanırdı. Hətta o bir dəfə demişdi ki, müəllim, biz ekskursiyaya gedəndə o qaşqın şəhərciklərinə də gedərik. Gedib o uşaqlarla tanış olarıq, onlar bizim yaşıdlarımızla. Şəhidlər xiyabanına getmək arzusunda idi həmişə. Deyirdi müəllim, 20 yanvarda bizi də aparın, biz də o şəhidlərimizi tanıyaq. Biz bütün ömrümüz boyu qismətə, qismət kimi şəhidlərə borçluyuq. Onlar bizi demək olar ki, bir kölgədən qurtardılar, bir qara ləkədən qurtardılar. Qismətin uşaqlıq dostu Fərid Qasımov şəhidimizin uşaqlıq xatirələrindən danışdı. Həmişə balacalıqda idmana gedəndə, bir yerdə oturanda fikirləşirdik ki, bu ermənilər nə vaxt bizim torpaqlardan çıxıb gedəyəklər. Allah rəhmət eləsin şəhidlərimizə. Qazilərimizə də Allah kömək olsun. Məlum oldu ki, Qismət Qasımov Göyçayın Şıxbəy kəndinin tək şəhidi deyil. Məlikənd, Şıxbəy, Şıxəmir kəndindən 28 nəfər hərbi xidmətə əskərlərimiz getmişdir. Həmin əskərlərdən 2 nəfər Azərbaycanın torpaqlarının azad edilməsində şəhid olmuşdur. Ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilən qismət beləcə adını tarixə yazdıran şəhidlərimizdən biri oldu və hər birimizin yaddaşına əbədi köçdü.